Дорогие друзья, посмотрите, какое прекрасное сочетание сельской жизни и исторических достопримечательностей. 8 мавзолеев, Шамаха. Красота. Müəllim, nə tərsiz? Necəsiz? Siz mənə köməkli eləyində bu erməni qəbirsanlığı var idi. O hardadır? O erməni... Kəndin başındadır? Harada? Fuarı var, bir fuarı. Barı. Bu kəndin başında? Hə, bu kəndin bir fuarı görsətmiyor. Nədir? Var, orada. Ha, orada necə yol gedir? Piyada. Piyada lap uzaqdır. Hə. Bəlkə kimsə Niva zad var, pul verim aparar bizi. Yox, belə getmək şeyirsən, maşını başını başına saxla. Aha. Piyada belə tutsan deyim qəlbidə. Aha, maşını başda saxlayır, geri piyada. Kəndin başında, ortasında saxlayır. Salam, adın nə oldu? Mənsun. Mənsun, oldu. Kəndin başında gedirik ora. Orada erməni qəbirsanlığı. Oradan görsədim. Aha. Daşlar dadı qaldı. Oldu. Deyim var, deyim. Qarlı yer var, ha, deyim. Aha, qarlı yer, aha. Belə bax, ya belə, belə. Aha. Deyim bax, deyəlim. Ha, bir an, budur. Ha, təpədə orada düzənmiş yer. Ha, su, tamam. Sağ ol. Ya kəndi otanda sağlayın. So, so.